Salam əziz tamaşaçılar. Bu gün sizə biraz da piroqrafiyadan danışmaq istəyirəm. Gördüyünüz nəftdir. İlkin naxışlar, bəzəklər işlədilir. Piroqrafiya hər hansısa bir material üzərində yandırılanma üsulu ilə şəkillərin, rəsimlərin bəzəklərin çəkilməsidir. Axtarış verib ustaların əl işlərinə baxa bilərsiniz. Bu çox sadə işdir. Atam nərdin üzərinə bu bəzəyi işləyib, ola bilsin boş qalan sahələrə də əlavə bəzəklər işləsin. Əgər rəsm çəkmək qabiliyyətiniz varsa, sizin üçün piroqrafiyanı mənimsəmək çox asan olasıdır. Bir neçə üsulla yandırılanma həyata keçirilir. Xətt formasında, nöqtəvari formada, digər formalarda. Videonu çəkməkdə məqsədim odur ki, sizə nümayiş elətdirim. İç yüzündə rəsimlər qələmlə işlənilib, adi qələmlə işlənilib, yalnız yandırılanmağı qalıb, arxa üzündə şahmat və şaşqı oynamaq üçün sahə nəzərdə tutulub, adi ornamentlər laklanandan sonra çox gözəl görünəsidir, iç qurtarandan sonra üstünün tozu silinəndən sonra laklanır. İndi elə zamandır ki, insanlar bir-birinə daha çox yardım eləməlidirlər. Əgər əl qabiliyyətiniz varsa və ailə üzvləriniz üçün, ailəniz üçün əlavə halal gəlir əldə etmək istəyirsinizsə, ustalardan sandıq, mücrü, nərd, şahmat, şaşki, qazan altlığı, stəkan, fincan altlığı alaraq, üzərlərində gözəl rəsm işləməklə, yandırmaq üsulu ilə laklayıb, məsələn, 5 manata aldığınız məmulatı 10 manata sata bilərsiniz. Piroqrafiyanı işləmək üçün cürbəcür aparatlar var, dükanlarda satılır. Ən sadəsi, primitivi 30-35 manat civarındadır. Daha yaxşı aparatlar da mövcuddur. Lakdakı ucuz qiymətədir. Zəhmət sərf edib işləsəniz, gəlir əldə edə bilərsiniz, işə ürəklə yanaşsanız, hər bir iş öz nəticəsini göstərir, sənətkarlıq qiymətləndirilir, əhalinin maddi vəziyyəti yaxşı olmadığından sənətkarlar da insanlara güzəştə gedirlər, ustalar. Bu qədər. Özünüzdən müğayət olun. Allah qorusun hamınızı. Allah hamınıza halal ruzi yetirsin. Sağ olun. Sağlıqla qalın.